Qoy ürəyiniz təlaşə düşməsin. Allaha iman edin. Mənə də iman edin. Atamın evində çoxlu məskən var. Əgər olmasaydı, sizə deyərdimmi ki, sizin üçün yer hazırlamağa gedirəm. Gedib sizin üçün yer hazırlayandan sonra yenə gəlib sizi öz yanıma götürəcəyəm ki, mənim olduğum yerdə siz də olasınız. Gedəcəyim yerə aparan yolu tanıyırsınız. Tomas İsa'ya dedi, Ya Rəbb, hara gedəcəyini bilmirik, yolu necə tanıya bilərik? İsa ona dedi, Yol, həqiqət və həyat mənəm. Mənim vasitəm olmadan heç kim atanın yanına gələ bilməz. Əgər məni tanısaydınız, atamı da tanıyardınız. İndidən siz onu tanıyırsınız, onu görmüsünüz. Filip ona dedi, Ya Rəb, atanı bizə göstər, bu bizim üçün kifayətdir. İsa ona dedi, Xeyli müddətdir ki, mən sizinləyəm. Məni tanımadın mı, Filip? Məni görən atanı görmüş olur. Bəs sən niyə atanı bizə göstər deyirsən? Mənim atada, atanın da məndə olduğuna inanmırsam mı? Sizə söylədiyim sözləri özümdən söyləmirəm. Məndə olan ata öz işlərini görür. Mən atadıyam, ata da məndədir. Bu sözümə inanın, heç olmasa o işlərə görə inanın. Doğrusunu sizə deyirəm. Mənə iman edən şəxs mənim etdiyim işləri özü də edəcək. Hətta bunlardan da artığını edəcək. Çünki mən atanın yanına gedirəm və mənim adımla hər nə diləsəniz, onu edəcəyəm ki, ata oğulda izzətlənsin. Əgər mənim adımla məndən bir şey diləsəniz, onu edəcəyəm.